Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Rusya ordusu Ukraynanın Donetsk vilayətinin Kramatorsk dəmiryolu stansiyasına 2 İskender raketi atıb. Hadisə barədə məlumat verən Ukrzaliznitsa Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri Aleksandr Kamış deyib ki, avia zərbələr məqsəd yönlü şəkildə dəmiryolu stansiyasına endirilib. Hadisə zamanı stansiyada minlərlə insan olub və onlar təhlükəsiz əraziyə köçürülmək üçün ora toplaşıblarmış. Məlumatlara görə raket hücumu nəticəsində 39 nəfər dünyasını dəyişib. Onlardan 35-i böyük, 4-ü uşaqdır. 100-dən çox adam isə yaralanıb. Ölənlərin sayının artacağı ehtimalı var. Ərazidə xilas edicilər və polislər işləyir. Ötən gün Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyası Ukraynada dinç sakinlərin Rusiya qoşunları tərəfindən öldürülməsinə cavab olaraq Rusiyanın İnsan Hüquqları Şurasına üzvlüyünün dayandırılması haqda qətnamə qəbul edib. Qətnamədə 93 əleyhinə 24 ölkə əleyhinə səs verib, 58 ölkə isə bitərəf qalıb. Azərbaycan və Ermənistan isə səs vermədə iştirak etməyiblər. Ağ Ev qətnaməni Beynəlxalq Birliyin mühüm addımı adlandırıb və Prezident Joe Biden deyib ki, İnsan Hüquqları Şurasında Rusiyanın yeri yoxdur. Rusiya bu şurada iştirak edə və ya orada öz dezinformasiyasını yaya bilməz. Çünki Şuranın Araşdırma Komissiyası Rusiyanın Ukraynadakı pozuntularını və insan hüquqlarını pozmasını araşdırır. Biden daha sonra əlavə edib ki, Ukraynada adamların zorlanması, işgəncə, edam izləri, bəzi hallarda onların cəsədlərinin təhqir edilməsi insanlığa qarşı təhqirdir. Buna görə də xalqlar Rusiyanın Ukraynaya qarşı əsassız və amansız təcavüzünü pisləyir və Ukrayna xalqını onun azadlıq mübarizəsində dəstəkləyir. Birləşmiş Millətlər Təşkilatında keçirilən səsvermədən dərhal sonra isə ABŞ Kongresi yekdilliklə Rusiya və Belarusla ticarət əlaqələrinin dayandırılması və Rusiya neftinin idxalına qadağan qoyulması barədə qərar qəbul edib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan görüşüb. Görüş zamanı Sergey Lavrov Rusiyanın Ermənistanın əsas müttəfiqi mövqeyindən çıxış edərək müdafiə qabiliyyətini gücləndirmək və sərhədin mühafizəsini təmin etmək üçün Ermənistana kömək edəcəyini deyib. O, həmçinin MDB, Avrasiya İqtisadi İttifaqı və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı çərçivəsində əməkdaşlığın perspektivlərinə də toxunaraq deyib ki, indi Ermənistan KTMT-yə sədrlik edir və ona görə də Rusiya üçün öz öhdəliklərini Ermənistanın bu təşkilatın üzvlərinə təqdim etdiyi planlarla müqayisə etmək daha vacibdir. O həmçinin qeyd edib ki, Moskva, Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında Dağlıq Qarabağ üzrə üç tərəfli sazişin icrasını, o cümlədən Rusiya sülh məramlı kontingentinin fəaliyyətini təmin etməyə davam edəcək. Bundan sonra vətən müharibəsi qəhrəmanlarına və onların ailə üzvlərinə ayrılmış mənzillər özəlləşdirilə bilər. Bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Sənədə əsasən vətən müharibəsi qəhrəmanı adı verilmiş şəxslərə, eləcə də ölümündən sonra həmin ad verilmiş şəxslərin ailə üzvlərinə, əmək və əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ayrılmış mənzillər əvəzsiz olaraq həmin mənzilin ayrıldığı şəxslərin mülkiyyətinə verilməklə özəlləşdiriləcək. Mənzillərin özəlləşdirilməsi bu fərmanın 1.1-ci bəndində nəzərdə tutulan şəxslərin İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinə müraciət əsasında bu fərmanın 4.1-ci bəndi nəzərə alınmaqla həyata keçirilir.
Baş Prokurorluq və Dövlət Sərhəd Xidməti birgə məlumat yayaraq bildirib ki, aprelin 7-sində saat 21:25 radələrində Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin Cəlilabad rayonunun Sərxanlı kəndi yaxınlığındakı sərhəd zastavasının xidmət ərazisində 3 nəfər naməlum şəxsin İrandan Azərbaycan istiqamətində hərəkəti müşahidə edilib. Sərhəd pozucularının hərəkəti nəzarətə götürülüb. Məlumata görə sərhəd zastavası silaha komandası üzrə qaldırılıb, xidməti ərazi tam qapadılaraq sərhəd pozucularının təqibinə başlanılıb. Sərhəd naryadının dayan əmrinə və havaya xəbərdarlığı ateşinə məhəl qoymayan sərhəd pozucuları sərhəd naryadına qarşı odlu silahdan ateş açaraq sərhədçilərin qəsdən öldürülməsinə cəhd ediblər. Verilən birgə məlumatda deyilir ki, sərhəd pozucularından biri zərərsizləşdirilib, digəri saxlanılıb. Bir nəfər isə havanın qaranlıq şəraitindən istifadə edərək gizlənə bilib. Hazırda onun saxlanılması istiqamətində axtarış qrupları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Zərərsizləşdirilmiş sərhəd pozucusunun yanında AKM tipli Kalaşnikov avtomatı, 2 ədəd bağlamadan 24 kilogram 730 gram narkotik vasitə, 300 ədəd metaton 40 psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb. Və sonda aprelin 9-dan gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Gecəyə doğru bəzi yerlərdə az yağış yağacaq, şimal qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 10-12, gündüz 14-17, Bakıda gecə 10-12, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında sabah hava yağıntılı olacaq. Dağlıq ərazilərə qar yağacaq. Ayrı-ayrı yerlərdə şimşək çaxacaq. Dolu düşəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 8-13, gündüz 18-23 dərəcə. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 2-6 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.